Salam əziz xanımlar, hər birinizi xoş gördük. Bugün də sizinlə yenidən qış hazırlığı üçün tutma reseptini bölüşmək istəyirəm. İnandırım sizə bu qarışıq tutma çox ləzzətlidir, həqiqətən dadına söz ola bilməz. Deməli, ilk öncə gördüyünüz kimi kələmi doğramışam samanvari şəkildə. Doğradıqdan sonra üzərinə göy pomidoru əlavə etdim. Pomidorların içərisində biraz cuzi qızarmış pomidor da var. Onun dadı həqiqətən də möhtəşəm olur. Şoraba ilə qarışanda çox ləzzətli olur. Onu da əlavə edirəm. Sarımsaq, şirin biber, acı biber. Mən qırmızı biberdən istifadə etdim şirin biber olaraq. Və aralarına az-az duz əlavə edirəm. Gördüyünüz kimi cəfəri əlavə edirəm, bolluca cəfəri bol əlavə etmək həqiqətən də çox ləzzətli bir dad verir tutmaya. İndi isə yenidən kələm əlavə edirəm, üzərindən duz əlavə edib yenidən növbəti tərəvəzləri üzərinə düzürəm. Növbəti tərəvəzim isə badımcandır. Badımcanı da əlavə edib üzərindən biraz duz gəzdirib üzərinə yenidən cəfəri əlavə edirəm. Sanki həftə becər kimi necə eləyirik yemək pişiririk. Bu da həftə becərin tutmasıdır. Daha sonra isə sarımsağı da əlavə edirəm. Xiyar əlavə edib duzluyuruq. Biz bunu bu cür edib sonda qarışdıracağıq bir müddət saxladıqdan sonra. Bu cür duzluyuruq və üzərinə yenidən kələm əlavə edib kələmləri də üzərinə duz səpib, cəfəri əlavə edib və sonda isə mən kök istifadə etmişəm. Sarımsaq təbii ki, bütün qatlara vururam. İstəyənlər çox etməyə bilər, ancaq bizdə çox sevilir sarımsağı bol olanda. Gördüyünüz kimi bütün tərəvəzləri bu cür bu qaydada etdim. Saxlayıram biraz, gördüyünüz kimi 1-2 saat müddətdə saxladıqdan sonra ölüşür. Duz onları ölüşüdür, görürsünüz suyu da çıxıb artıq və əlimlə bu cür qarışdırıram. 2-3 saat da saxladım, onları qaba yığacam. İstəsəniz böyük balonunuz varsa, lap yaxşı, böyük bir balona yığın və yaxud da ki, belə az-az balonlara da, balaca balonlara da yığa bilərsiniz. Mən 3 kiloluq balona yığdım. Yarısına sirkə əlavə etdim. Bankanın yarısına kimi sirkə əlavə edirəm. Yarısından sonra isə öz suyundan, turşunun öz suyundan əlavə edib ağzını bağlayırıq. İzlədiyiniz